Hoş gördük. Əziz izləyicilər, yenidən sizinlə mənəm həkim, psixoterapevt Elnay Rəhimov-Tambovski. Bugünkü gündə yenidən destruktiv şəxsiyyət pozuntuları haqqında danışmağa davam edəcək. Yəni, ən aktual olanından başlayırıq bugün. Buna hansı ki, borderline şəxsiyyət pozuntusu deyilir. Hansı ki, bu elə bir şəxsiyyət pozuntusudur ki, kədərli şəxsiyyət pozuntusuyla destruktivin arasında gedib gəlir. Yəni, konkret olaraq həm özünə zərər verir, həm də ki, başqaları üçün cəmiyyətdə çox böyük problemlər yaradır. Yenə kriteriyalara fikir veririk. Totallıq, yəni hansı ki, həyatının bütün kimliklərini əhatə eləməlidir. İstər işdə, istər dostu ilə, istər ailəsi ilə, istər gəzməkdə, istər müəllimdirsə dərs deyəndə, həkimdirsə oradakı işdə. Yəni, bir sözlə, 24 saat bu onu nə eləməlidir? Müşahidə eləməlidir. Davamlılıq, təbii ki, uşaq vaxtından da, uşaq vaxtında da ola bilər. Lakin ən azı yeniyetməlik dövründən bu başlamalıdır. Yəni, yeniyetməlik dövründən indiyənə kimi davam etmə şərtlərinə görə dəyişir. Sonra, sosial dezadaptasiya da hansı ki, həm özü, özünü cəmiyyətə uyğunlaşmağa qoymur, həm də ki, başqalarını da neynir, cəmiyyətdə çətinliklər yaradır. Yenidən simptomlarımıza fikir veririk. Simptomlar da təbii ki, düşüncə, emosiya və davranış bazasındadır. 9 simptom var. Ən azı 5 simptom olmalıdır. Və təbii ki, totallıq, davamlılıq, sosial dezadaptasiya kriteriyalarını qarşılamalıdır. Başlamamışdan öncə onu deyim ki, bu çox şaxəli bir şəxsiyyət pozuntusudur. Hansı ki, tibdə, ümumiyyətlə, psixiatriyada diaqnozu qoyulmağa demək olar ki, ən çətin olandır. Çünki bir çox şəxsiyyət pozuntularından, o cümlədən psixoloji problemlərlə kəsişir. Hansı ki, onlardan fərqləndirmək lazımdır. Fərqləndirmək də təbii ki, bu simptomlar və bu kriteriyalara görədir. Fərqləndirməmişdən öncə birinci yenidən simptomları sıralayırıq ki, sonradan oralara qayıdacaq. Ən sıx rast gələn, yəni açar simptomlardan biri kimlik qarışmasıdır. Yəni identifikasiya pozuntusudur. Yəni düşüncə bazasında. Bu adam əslində getgəllər yaşadığına görə kim olduğunu hər zaman bilmir. Bilmir ki, bu adam həyata niyə gəlib, bilmir ki, ümumiyyətlə, nəyə görə var, bilmir ki, ümumiyyətlə, nə üçündür həyatda. Buna səbəb odur ki, o depressiya ilə, yəni maniakal vəziyyət arasında gediş-gəliş edir. Gah həddindən artıq depressiv vəziyyətdədir, gah həddindən artıq maniakal vəziyyətdədir. Ona görə belə bir loru dildə desək, yəni İnsan ümumiyyətlə, hər iki ayağa dayanacaq bir addımı var da basır bilir ki, məsələn, bunlar mənim qoruyucularımdır. Bu adamda bu qoruyucular, doğru dildə desək, yoxdur. Yəni, bilmir ki, hansı kimliyə tutulsun, bilmir hansı tərəfə sallansın. Elə bil ki, bu yelləncək var, kaçeli. Sağa sallanır, sola sallanır, ondan sonra önə sallanır, arxaya sallanır, amma bir stabil bir yerdə durmur. Stabil bir yerdə durmadığına görə, ona görə bu insanın öz elə bil ki, kimliyi haqqında stabil bir təsəvvürü yoxdur. Yəni, normalda, hətta başqa şəxsiyyət pozuntularında da, yəni, onlar öz kimliyi haqqında stabil təsəvvürləri var ki, bilirlər ki, bunlar kimdirlər. Amma onlarda yoxdur. Niyə görə yoxdur? Məhz digər simptomları keçdikcə yavaş-yavaş izah edəcəm. Daha sonra onlarda paranoid və dissosiativ simptomlar var ki, hansı ki, dediyim kimi, digər şəxsiyyət pozuntuları və psixoloji pozuntularla burada kəsişir. Daha sonra onları izah edəcəm. Paranoid pozuntu nədən mənə gəlir? Yəni, bu insanlar başqalarına və ətrafdakılara, dünyadakılara yəni güvənməməyə başlayırlar. Hər şeyə şübhə ilə yanaşırlar. Birinin sözünə şübhə ilə yanaşırlar. Birinin onların çox istəməsinə şübhə ilə yanaşırlar. Biri onlar üçün bir yaxşılıq eləyir, ona şübhə ilə yanaşırlar. Və yaxud da dissosiativ simptomlar olur. Düz dissosiativ pozuntu deyilən bir şey var tibdə. Amma
o pozuntunu tam olarak yaşamır, ama onun zaman zaman simptomlarını yaşayır. Yani disosiyatif simptomlar ne deməkdir? Yani insanın sanki zihnində bir neçə dənə, bir və bir, bəzən ondan çox, 20-dən çox şəxsiyyət olur. Elə bir ki, bir şəxsiyyət, deyək ki, marojna yeməyi, dondurma yeməyi xoşlayır. O birisi, deyək ki, əksinə duzlu yeməyi xoşlayır. O birisi, açıq-saçıq geyinməyi xoşlayır. Bir başqası, deyək ki, qapalı geyinməyi xoşlayır. Bəzən biz insanlar görürük, məsələn, deyək ki, qadındır, başı bağlıdır, iki gündən sonra yenidən nədir? Açıq-saçıq geyinir. Üç gündən sonra, üçüncü gün tamamilə başqa bir adamdır. Bir də görsən, gedib qoşulub panklara. Sonra bir gün baxırsan, tamamilə ayrı bir adamdır, gedir mühasib işləyir. Yəni, mən dediyim kimi, əsas kökdə kimlik problemi dayandığına görə əsas açar. Elə bu disosiyativ pozuntular da nədir? Onunla bağlı problemlərdir. Və düşüncə dixotomik şəkildə olur. Yəni, digital düşünmə deyirlər buna. 0-1 şəkildə düşünmə. Yəni, onlar deyirlər ki, mənə ya hər şey lazımdır, ya da heç nə lazım deyil. Yəni, biz normal insan olaraq bilirik ki, bir orta təbəqə də var. Məsəl üçün, bir çayı istəyəndə bilirik ki, bu biraz soyuq olur, laf soyuq olur, orta dərəcəli isti olur, və yaxud da həddindən artıq isti olur, və yaxud da qaynar olur, yandırıcı olur. Onlar üçün bu anlayış yoxdur. Bunlar üçün ya bumbuzdur, ya da yandırıcıdır. Ya məni sevirsən, ya da konkret sevmirsən. Ya sən mənlənsən, ya da konkret sən mənlən deyilsən. Bu baxımdan nədir? Paranoid simptomlarından neyir? Kəsişir. Paranoid şəxsiyyət bozuntuda da oxşar bir şey var. Ya deyir ki, ya sən mənlənsən, ya da sən mənlən deyilsən. Ona görə deyirəm ki, bunları qarışdırmaq lazım deyil. Yəni, bir sözlə həyat ağ və qara kimi görünür. Yəni, sıfır bir şey şəkildə düşünmək. Yəni, ya var, ya yox. Yıxadan bir düşünmək. Və bunun nəticəsində, deyək ki, bunları izah eləsək, belə bir söz işlədilər ki, sevgidən nifrətə bir adımdır. Ya həddindən artıq birimiz çox istəyirlər, sən mənim canımsan, ciyərimsən, ya da 2 saniyə üstündən keçir, ya da 10 saniyə keçir, deyək ki, o səndən nifrət edirəm, sən dünyanın ən pis adamısın. Ya yüksəldirlər, ya alçaldırlar. Ya yüksəldirlər, ya alçaldırlar. Ya həyat sevinci çoxdur, yəni bu saat, bu dəqiqə elə fikirləşirlər ki, onlar dağı üstünə qoyarlar. Məsələn, filan maşın alırlar, filan universitetə daxil olurlar, üstündən 10 dəqiqə keçir. Həyat artıq mən ölmək istəyirəm, mən yaşamaq istəmirəm, hər şey çox pisdir, həyat qaranlıqdır və bu həyatda yaşamağın mənası yoxdur. Və yaxud da, mən xoşbəxtəm, getdi, oynadı, durdu, dans elədi, nə bilim, neynədi. Sonra bir 3 dəqiqə sonra, əslən, mən bədbəxtəm, məndən dünyada bədbəxt adam yoxdur, mən ölmək istəyirəm, mən yaşamaq istəmirəm, həyat anlamsızdır. Yəni, eyni şəkildə. Yəni, bu kaçeli kimi sağa, sola, yuxarı, aşağı başlayır sallanmağa. Eyni şəkildə hər şey superdir, əladır, dəhşətdir və birdən-birə hər şey təzindən pisdir. Və bunun bazasında, təbii ki, bir çox emosiyalar inkişaf edir, hansı ki, emosional dözümsüzlük buna deyirlər. Emosional dözümsüzlük deyəndə nə nəzərdə tutulur? Yəni, o dərəcədə onlar istənilən emosiyanı, istər qəzəbi, istər sevgini, hətta seksual orqazmı belə, hətta istənilən də bir sözlə, ruh halını o qədər güclü yaşayırlar ki, bu onlara destruktiv təsir edir. Yəni, bu bəzən psixotik vəziyyətə insanı gətirir, çıxardır. Buna biz nə deyirik? Rast gəlirik nədə? Manyakal və depresiv psixozlar rast gəlir buna. Yəni, bəzi xəstəliklər var, məsələn, şizofreniyada. Görsən, orada haradasa şizofreniya yanında kəsişməyə başlayır. Yəni, orada da psixoz olur. Və yaxud da şizoaffektiv pozuntuda, hansı ki, onlar gələcək mövzularda mən izah eləyəcəm. Yəni, birdən-birə avtomatik olur, emosiya qalxır, tavana vurur, birdən-birə təzindən düşür ölüvay formasında. Yəni, emosional olaraq sıfır, heç bir reaksiya vermir. Ya birdən-birə çox qəzəblənir, ya birdən-birə heç bir reaksiya vermir. Ya birdən-birə gülür, ya da dəhşətli dərəcədə ağlamağa başlayır. Bu emosional salınımlar, yəni destruktivlik də başqa problemlərin yaranmasına gətirib çıxardır ki, bu ikinci emosional hissi də boşluq hissidir. Yəni, bunu əslində mən sözlə izah edə bilmirəm, heç kim izah edə bilmir. Belə insanlar şikayət edərək psixoterapevtə gəlirlər, deyirlər ki, mən bilmirəm nə var, yox. Amma
Hər zaman məni yandıran, məni incidən bir boşluq hissi var. Onu da burada hiss edirəm. Onu və yaxud da qəlbimdə hiss edirəm. Bunu bütün bədənimin, elə bir ki, qollarımda, başımın üst hissəsində, yəni boşluğun yerlərində göstərir. Bu boşluqdur, elə bir ki, bu boşluq hissi dolmalıdır. Yəni nəsə bir çatmır. Təbii ki, bu çatışmamazlıq da o enerjinin bir anlamda alınmasıdır. Dediyim kimi, dissosiativ simptomlarda çoxlu orada parçalar var, çoxlu şəxsiyyətçiklər var və onlar bir-birindən konflikt edir. Təbii ki, bunun şizofreniyadan fərqi var, dediyim kimi. Şizofreniyada insan doğrudan da əmin olur ki, hansısa şəxsiyyət ikiləşməsi, üçləşməsi gedir ki, başqa-başqa adamlar var. Burada isə bu sadəcə düşüncə şəklindədir, yəni. Yəni, bu qalitsinatsiya deyil, bu sadəcə düşüncə illüziyasıdır. Belə demək olar. Sözsüz ki, bunun bazasında bir çox davranışlar inkişaf eləməyə başlayır. Ən qorxduqları şeylərdən biri tərk edilmək qorxusudur və bu tərk edilmək hissindən xilas olmaq üçün özlərinə yer tapa bilmirlər. Yəni, hər zaman istəyirlər ki, yanlarında kimsə olsun, onu dəstəkləsin. Düz deyə, bu münasibət də onlara xoşbəxtlik gətirmir. Hətta belə bir söz var, deyirlər ki, münasibətsiz olmur, amma münasibətlə də olmur. İstər qadın, istər kişi. Mən düşünürəm ki, bunu bu tip insanlar bu sözü çıxardıbdır. Yəni, insanlar dediyim kimi şəxsiyyət tiplərinə bölünür. Yəni, bir münasibətləri varsa yenə də xoşbəxt ola bilmirlər. Çünki onları yüksəldirlər, sonra bir müddətdən sonra onları alçaldırlar. Yüksəldirlər, alçaldırlar və bu durumdan da qarşı tərəf bezir avtomatik olaraq. Və münasibət olmayanda da onda da yenə boşluq yaşayırlar. Yəni, bu iki paradoks arasında gedib gəlməyə başlayırlar bunlar. Və nəticədə nədir? Dəhşətli dərəcədə, aşırı dərəcədə ailə daxilində konfliktlər olur. Ata ilə övlad arasında, ana ilə övlad arasında və yaxud da ər ilə arvad arasında hansındansa birə gəl borderline-sə. Yəni, bu konfliktli münasibət deyəndə yəni, elə bir ailə yoxdur ki, orada konflikt olmaz. Amma burada aşırılıqdan gedir. Yəni, insanın həyatını qara əskiyə bükməkdən söhbət gedir. Yəni, o dərəcədə. Yəni. Daha sonra aşırı impulsivlik və qəzəbli davranış. Hər şeyə çox güclü reaksiya verirlər. Xırda bir qızı, qıcıqlı səsli əsəbləşirlər, agresiv yanaşırlar. Hər bir şeyə, necə deyirlər, reaksiya qədər, nə baxırsan mənə, məsəl üçün? Nə olub, gül açıbdır. Belədir ki, indi bu dəqiqə mən sənə göstərərəm. Yəni, bir sözlə, elə bir şey yoxdur ki, ona impulsiv reaksiya verməsinlər. Xüsusilə nədir? Sinir sisteminin oyan olmuş halından söhbət gelir. Əgər manyakal fazadısı. Əksinə, depresiv fazadısı ümumiyyətlə ölü vay şəkilində olurlar və heç nəyə reaksiya vermirlər. Təbii ki, bunun bazında bir çox şeylər inkişaf eləməyə başlayır. Belə insanlar bəzən o dərəcədə bu emosiyalardan, bu özlərini tanıya bilməməkdən, yəni kimlik qarışmasından, bu sıfır bir şəkildə düşünməkdən, konfliktlərdən əziyyət çəkirlər ki, bunun balanslaşdırmaq üçün yenidən içkiyə qoşanırlar. İçki alüdəçisi olurlar və yaxud da narkotik asıllıq meydana gəlir. Yəni, içki və narkotik asıllığın bir çox nəyi var, səbəbləri var. Öz güvənsizlik dəsində bu duruma insanı sürükləyə bilər. Məsələn, artıq sosial fobiyam var və insanlar qarşında çıxış edə bilmirəm və əzilmişəm mədindən artıq özümü unutmaq üçün insan bunlardan istifadə edir və yaxud sevdiyimdən ayrılmışam onu unutmaq üçün neyinə mən bunlardan istifadə edirəm. Bu heç. Burada isə sırf bu ağır yükü qaldıra bilmədiklərinə görə bu içkiyə və narkotik maddələrə qoşanırlar. Və təbii ki, bu da ən pis, ən təhrik edici davranışı özlərindən gətirir ki, belə insanlar özlərinə zərər verməyə meyillidirlər. Yəni, bunu ya gizli şəkildə edirlər, ya açıq-aşkar şəkildə edirlər. Məsələn, deyək ki, damarlarını kəsirlər. Məsələn, özlərinə bəzən cəza verirlər. Yəni, o, biz adi bir insan olaraq biz fikirləşirik ki, bu, məsəl üçün, bu damarların necə ürəyə gəlir də onu doğruyur, məsələn. Amma həmin anda onlar elə bil ki, elə bir şeyi düşünmürlər. O, psixoz halında olurlar. Yəni, reallıqdan uzaqlaşırlar. Ta ki, onların hissləri soyusun və rahatlasınlar. Onlar özünü bir anlamda rahatlatmaq üçün bunu edirlər. Və durum həddindən artıq pisləşəndə təbii ki, bu insanlar nədir? İntihara meyillidirlər. Əgər o insanlar deyirsə, mən intihar edəcəm, onun dediklərini ciddiyə almaq lazımdır. Bunu publik şəkildə də deyə bilərlər və gizli şəkildə də deyə bilərlər. Heç kimin xəbəri olmadığı şəkildə də. Yəni, hər bir şəkildə
belə bir şeyi gözləmək mümkündür. Dediyim kimi, aşırı dərəcədə tək qalmaq, tərk edilmək qorxusu, içki, narkotik asıllığı da ola bilər, çox güclü emosiyalar var, eyni zamanda depresiv və maniakal fazaları da var. Və bir də ən önəmli məsələ, bu insanlar özlərinin kim olduqlarını bilmədiyinə görə, yəni özlərini stabil kimliyə otuzdurmaq üçün bir çox əlavə davranışlar da olur. Bədənlərində bir də görsən, çoxlu sayda tatı var. Bədənində yer yoxdur, gözünün içinə kimi. Məsəl üçün, deyək ki, burnuna piercing, qulaqlarını dəldirir, nə bilim, dilini iki yerə böldürür, olur, ilan dil olur. Yəni, onlara hər də belə gəlir ki, mən filan fasona girsəm, filan formaya girsəm, deməli, nə olacaq, mən özümü tapacam. Amma yenə də nədir? Bundan qalın. Müvəqqəti, hə, xoşbəxt istəyir saçının, deyək ki, bəbaya, məsəl üçün, rənglədi yaşıl, sarı, qırmızı və yaxud da orada 4-5 dənə, 10 dənə, 20 dənə fason verdi. Hə, müvəqqəti özünü yaxşı hiss edir, amma sonra deyir ki, hə, yenə nəsə çatmır. Nəticədə nə olur? Harada görsəz ki, insanlar özündə ən qədər saysız hesabsız piercinglər var. Təbii ki, bir dənə, iki dənə piercingdən söhbət gedmir. Elə bu şeylər moddur. İnsanlar da görə bilərsən ki, hə, tatu xüsus şəkillər 2 dənə, 3 dənə vurdururlar. Bu normaldır. Artıq bunların miqdarı həddindən artıq çoxdursa, bu artıq nədir? Borderline şəxsiyyət bozuntunun əlamətlərindən biridir. İndi isə gəlirik əsas məsələyə, müqayisə məsələlərinə. Müqayisə burada başqa şəxsiyyət pozuntularına baxanda çox önəmlidir. Çünki borderline şəxsiyyət pozuntusu sərhəddə olduğuna görə bir çox həm başqa şəxsiyyət pozuntularının, həm də psixi xəstəliklərinin əlamətlərini özündə cəmləşdirir və bəzən onu qarışdırırlar. Əsasən nə ilə qarışdırılır? Narsizmlə qarışdırılır. Çünki artıq narsizmdə də kimlik problemi var. Saxta bir kimlik yaradırlar o insanlar özlərindən. Ki, mən beləyəm, mən belə yüksəkdəyəm, məndən yoxdur və yaxır və s. Amma fərqləndirmək lazımdır. Əsas fərq ondan ibarətdir ki, narsizmdə problem kim olduğu deyil. Onun əsas öz dəyəridir. Yəni, narsizm problemi öz dəyər problemidir. Öz dəyərin düşünülməsi problemidir. Onu kompensasiya edərək o özünü yüksək olaraq qələmə verir. Yəni, əslində o kim olduğunu bilir, deyir ki, məsəl ki, mən filan kəsəm. O sadəcə qorxur ki, onu dəyərsizləşdirərlər və biliyini, bacarığını heçə sayarlar. Amma borderline-də isə full kimlik problemidir. Burada dəyərdən də yuxarı bir şey var. Bu, ümumiyyətlə, bilmir ki, bu adam kimdir, nəçidir. Ümumiyyətlə, bilmir ki, bu hansı kimliyə tutulmalıdır. Bu xilaskardır mı, bu tirandır mı, bu həkimdir mi, bu, nə bilim, futbolçudur mu? Ümumiyyətlə, kim olduğunu bilmir və bu, ona əziyyət verir. Sonra digər kəsişmə, borderline-dan digər həyəcan pozuntularının kəsişməsi. Xüsusilə, təbii ki, borderline varsa, emosiyaların yüksək halında panik atakın simptomları da olacaq. Ümumi, necə deyərlər, həyəcan pozuntularının da simptomu olacaq. Yaxınlarına görə narahat olacaq, gələcəyinə görə narahat olacaq, istər-istəməz kim olduğuna görə həyəcan keçirəcək və bu panik atak şəkilində müşahidə olunacaq, qıcıqlandırıcılıq çox olacaq, sinir sistemi yorulacaq, həddindən artıq zəifləyəcək. Bunlar da nədir? Təbii ki, nevrasteniya nə idi, əlamətləri? Nevrasteniya nə deməkdir? Psixoloji xəstəliklərdə sinir sisteminin həddindən artıq zəifləməsi və nəticədə ışığa, deyək ki, səsə və yaxud da başqa taktil hissiyatlara qarşı çox həssas olmasıdır. Bu artıq nədir? Nevrasteniya artıq burada nədir? Borderline-da da nədir? Duyğuların coşqulandı, özünü bir üzə verir. Və bir forması da isterik nevrozdur. İnsan bəzən çox güclü psixoz eləmək ki, yaşayanda bu artıq isteriya tutmaları da ola bilər. Amma halbuki biz, mən keçən dəvəki dərslərdə qeyd eləmişdim ki, ayrıca isteriya tutmaları olur, heç onun borderline-in əlaqəsi yoxdur. Amma borderline-in içərisində qısa bu simptomlar da olur. Onu da nəzərə almaq lazımdır. Sonra, borderline kəsişir bipolar pozuntu ilə. Bipolar psixoloji pozuntu da var və borderline-a çox oxşuyur. Mən qeyd elədiyim kimi, borderline-da da insan ya maniakal dövr yaşayır, ya depresiv dövr yaşayır, ya əhval ruhiyyə qalxır, ya enir. Eyni zamanda bipolarda da qalxır və enir. Amma fərq var. Əsas fərq dediyim kimi,
borderline'da bu totaldı, davamladı ve 24 saat var bu proses. Ve aynı zamanda en azı yeniyetmeli dövründən bu yana müşahidə olunur. Ama söhbət bipolar pozuntudan gelirsə, bipolar pozuntuda bu periodla olur. 2 hafta insan psixotik vəziyyətdə olur. Yəni, bəzən necə deyirlər, depressiv psixoz halına girir. Ola bilsin, psixoz olmasa da heç nəyə həvəsi olmur, evdən bayra çıxmır, həyat eşqi sönür, hətta özünü öldürmək istəyir. Aha, 2 hafta isə nədir? Manyakal fazadadır. Deyir, gülür, qaçır, tullanır, bara, diskoteka, əyləncəyə, saçına rəng qatır. Görürsünüz, amma bu periodlar bir-birini nə edir? Əvəz edir. Hətta bunun bipolar pozuntunun daha qısa forması var ki, artıq burada nədir? Bir həftəyə inir bu durum. Bir həftə belədir, bir həftə elədir. Və üstəlik bipolar pozuntusu, baxma, ona qarşı genetik meyilliyi olsa da o sonradan yaranır bir xəstəlik kimi. Əvvəlcədən olmaya bilər. Gənc yaşından yarana bilər və yaxud da nisbətən yaşlı vaxtından yarana bilər. Amma bu borderline kimi deyil təbii ki. Və təbii ki, borderline psixoza da, psixozla da, psixotik problemlərlə də oxşar olur. Çünki bəzən manyakal fazada elə bir vəziyyətə gəlir ki, o artıq reallıqla tamamilə nə edir? Əlaqəsini itirir. Və bu da psixozun əlamətləridir. Yəni, sən reallığı qiymətləndirə bilmirsən, bilmirsən buradasan, yoxsa oradasan. Və borderline, təbii ki, ən çox oxşadığı, hansı ki biz bunu müqayisə edəcək, post-travmatik stresdir. Yəni, travmadan olan, sonra baş verən stres. Hansı ki, biz həyatda buna çox-çox rast gəlirik. Post-travmatik stres haqqında bir balaca söhbət açmaq istəyirəm. Post-travmatik stres nə deməkdir? Yəni, nə vaxt baş verir? Birinci halda insan ya özü, yəni birbaşa olaraq nəyinsə bir şeyin qurbanı olur, ya ki, bir qəzadır, ya ki, bir psixoloji təzikdir, çox güclü təzikdir və yaxud da fiziki təzikdir. Bu bir. İkincisi, ya baş verən qəzanın, belə deyək, şahidi olur. Məsəl üçün, əskərlikdə də görür ki, bombanı atdılar, dostu iki yerə bölündü. Məsələn, bu da eyni şeyi verir. Üçüncüsü, ya da eyni zamanda yaxın insanlar haqqında pis bir xəbər eşidəndə. Xəbəri, amma bu yaxın insanlar olmalıdır. Eşidir ki, məsələn, yaxın bir, deyək ki, qohumu, deyək ki, xalası oğlu ürək infarktı keçirdi, ölübdü. Bu da post-travmatik stres verə bilər. Əgər dördüncü halda uşaq əgər 6 yaş, yəni özünü dərk edirsə, 6 yaşdan yuxarıdırsa, anası, atası, yaxın adamları post-travmatik stres keçiribsə, o da onu kopyalaya bilər. Belə bir variantda nədir? Var. Bundan sonra bir çox simptomlar əmələ gəlir post-travmatik stresdə. Bunlardan birincisi nədir? Hər zaman travmanın yada salmaq, yəni zəhlə tökən xatirələr. Hansı ki bunlar da nədir? Borderline-da baş verir. Əgər kimlənsə konflikt olubsa və yaxud da hansısa sevdiyindən ayrılıbsa, təkrar və təkrar nə edir? Yadına düşür. Sonra, gecə qara basmaları. Düzdür, bu borderline-da o qədər çox yoxdur. Amma bu, post-travmatik stresə aiddir. Yəni, gecə qorxulu pis-pis yuxular görür. Flashback. Flashback nə deməkdir? Yəni, ani olaraq insan psixozla, psixoz vəziyyətə düşür, reallıqla əlaqəsini itirir. Sanki, elə bir ki, sən necədir, elə bir ki, hipnotik bir yuxu görür ki, sanki bu an olurmuş kimi o hadisə yenidən yaşanılır. Hansı ki, nədir? Borderline-da, psixoz vəziyyətdə bunlara rast gəlmir. Eyni travma. Daha sonra, ikinci qrup simptomlar. Yada salan, yəni negativi yada salan hər yerdən qaçma kimi halları. Hansı ki, nədir? Bu yuxun gələr nə? Tərk edilmə hissindən nədir? Qaçmaqdır. Amma sən xaricdən onu baxanda bilmirsən. Yəni, yada salan hər yerdən qaçma nə deməkdir? Yəni, travmanı ki, nə xatırladır o adama? O yerdən uzaqlaşmağa çalışır. Məsəl üçün, əgər bir maşın avtomobil qəzası keçirsə, təyyarə qəzası keçirsə, ora girmək istəmir. Və yaxud hansısa bir yerdə partlayış olubsa, orada mövcud olmaq istəmir. Bu, bəzən heyvanlarda da bu rast gəlir.
Yəni heyvana gəl harbisa maşın vurubsa, mən özüm şəxsən bunu şahid olmuşam. Bizim məhəllədəki pişiyi maşın vurmuşdu, əzilmişdi və ondan sonra o yerə, həmin o yerə bir müddət gəlmirdi. Qorxurdu o yerə gəlməyə. Hansı ki bu normaldır. Yaddaşın pozulması. Yəni görüntünün pozulması. Yəni o travmanın hissiyatları yadındadır. Emosional məsəl üçün hissiyatları. Amma yaddaş nədir? Pozulur. Bəzən bunun fonunda emosional kütlük var. Bu yaddaşın pozulması, emosional kütlük borderline'da da yaranır. Onun depresif fazasında. O ki birdən-birə yerə vurulur, tamamilə çökülür. Orada emosional kütlük də olur. Və sosial izolə olunma. Halbuki bu borderline'da da var. Təbii ki depresif vəziyyətə düşəndə nə olur? Heç kimi görmək istəmir. Hər şey necə deyirlər, ağla qaradır və mən öz yerimə neyirəm, qırma çəkilirəm. Və üçüncü simptom hiperhəssaslıqdır. Hansı ki nədir? Borderline'da var, çox güclü emosiyalardır və bunun fonunda nə baş verir? Aşırı impulsivlik və qəzəbli davranış və özünə zərər vermə, hətta intihara meyillik. Qıcıqlanma da eyni şəkildə orada var. Yuxusuzluq da eyni zamanda hiper vəziyyətdə borderline'da da var. Sonra növbəti bu simptomuna aid deyil, istənilən ekstremal hadisələrə qarşı hazır olma, yəni bu sadəcə posttravmatik stresə xas olan xüsusiyyətdir. Yəni o insan daimi özünü hazır vəziyyətdə hiss edir ki, təhlükə istənilən yerdən nədir? Gələ bilər. Hətta kimsə kimlə dalaşırsa, heç ona aidiyyəti yoxdur, ona da başlayır reaksiya verməyə. Kimsə özünə zərər verirsə, ona da başlayır reaksiya verməyə. Bu sadəcə posttravmatik stresə xas olan xüsusiyyətlərdən biridir. Və özünə və ətrafdakılar haqqında negativ düşüncə. Posttravmatik stresdə də var. Təbii ki, depresiv fazada bunun nifrət, ölüm, mən bəddəxtəm, hər şey bərbaddır. Bu fazalarda nədir? Özü və ətrafdakılar haqqında pis düşünür aşırı. Günahkarlıq hissi var mı? Bəli, eyni zamanda borderline-də də günahkarlıq hissi var. Ki, mən niyə beləyəm? Niyə özümü müəyyən edə bilmirəm? Niyə cəmiyyətdə öz yerimi tuta bilmirəm? Niyə özümü tanımıram? Niyə cəmaata əziyyət verirəm? Bunun fərqində olurlar. Təbii ki, nədir? Paranoya burada da var. Eyni zamanda paranoya dissosiativ simptomlar da var. Aha. Diqqət dağınıqlığı əsasən nədir? Posttravmatik stresə xas olan xüsusiyyətlərdən biridir. Yəni, gördüyümüz kimi, yəni borderline olanı bəzən səhv olaraq posttravmatik stres kimi də diaqnoz qoya bilərlər. Və ən dəhşətlisi də odur ki, insan öz-özünə bəzən diaqnoz qoyur. Posttravmatik stres yaşayıb, amma deyir ki, nədir? Mən borderline-am. Xeyr. Posttravmatik stresin olması üçün hər hansı bir real travmanın yaranması şərtdir. Lakin borderline desə bu belə deyil, bu xarakterin patologiyasıdır. Bu ən azından yeniyetməlik dövründən ta indiyənə kimi insanı müşayiət edir. Bugünlük bu qədər. Gələn dəfə biz borderline'ın başqa forması olan, yəni bir daha başqa bir alt tipi olan belə deyək tipindən danışacaq. Hansı ki bunun adı kədərli borderline'dır. Və orada da klassik borderline'la müqayisələr gedəcək. Diqqətinizə görə sağ olun. Gələn görüşlərə dək.